Salam, değerli Hüsnü TV izleyiciler, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. İlham Əliyevə bu yaxınlarda sanksiya gözlənilir. Bəli, düz eşitdiniz. Avropa artıq buna qərar verməkdədir. Çünki bilirsiniz ki, İlham Əliyev 2019-cu il dekabrın 12-sində Elvin İsayevi Ukraynanın paytaxtı Kiyevdən uğurlayaraq Azərbaycana gətiriblər. Bu, bütün insan haklarını pozmaq deməkdir və Elvin İsayev Azərbaycanda həqiqətən də işkəncələrə məruz qalıb. Bəli, Elvin İsayevə günahsız yerə 8 il iş kəsiblər və 2021-ci ilin oktyabrın 19-unda Ali Məhkəmədə Elvin İsayevin məhkəməsidir. İlham Əliyev, sən bilirsən ki, Elvin İsayevi şərrəmisən və qondarma cinayet işi açmışsan ona və həbs eləmişsən və həqiqətən də işkəncələrə məruz qoymuşsan. Elvin İsayev qeydi şərtsiz məhkəmə zalından azad olunmalıdır. Yoxsa Avropa həqiqətən də sənə sanksiya qoyacaq. İndi özün otur fikirləş, ya Elvin İsayevin azadlığı, ya da sanksiya. Elvin sevərləri isə səslənmək istəyirəm. Elvin İsayevin məhkəməsinə gedin və orada iştirak edin və hamınız bir yerdə bir hashtag yazın. Mən Elvinəm. Elvinə dəstək olun və Elvinin azadlığını tələb edirik. Azərbaycan hakimiyyətindən bəyənin, paylaşın, kanalımıza abunə olun.